ayağının altına attım, başıma yedim. Ki vur. O da yakışıya baktı. Bu prezident mükafatları olmasa aktörlerin 99% ile hani sefaret içinde olurlar. Koy son sözünü desin, son sözüydü. Muhafak ol, dedim de son sözü el çekti. Eğer ben hemen anda durup ona 1000 manat kömeği diye bilmiremse, ben de ondan niye gelip otururam orada? Şimdi bir koca kişi var, onu kabul ediyorum. Ben de sözleri düzemeli bilmiyorum, derim yola verir de özü öldürmesin. Diyanıp sözün derisi gözleyir. Ondan sonra ben efirde de bir eser dedim ki ben seriyala çekilmeyeceğim. Biz hesineden bir bayrak yaptık ve azadlığın en azı tatızdırdık insanlara. Azerbaycan'da aktör peşesi en çöreksiz, en kazansız sənətlər siyasındadır. Ve o qəbildən, o mənada görürsünüz ki, çox vaxtı yaraşıqlı qızlar, yaraşıqlı oğlanlar kinomuza, teatrımıza gəlmirlər, bu sənətə gəlmirlər. Yəni, valideynə problem lazım deyil. Get, yaxşı institutu qutar, yaxşı pul qazan, yaşa. Yəni, qonorar sistemi qurulmayıb hələ Azərbaycanda. Hı-hı. Bu teatrlarda maaşlar kifayət qədər azdır. Və hərdən ara sıra mən baxıram verişlərdə qınıyırlar ki, filan aktrisi xəstələnmişdi. Dostlar gedib ona əl tutmadılar ki, ya bu yazıq nə ilə getsin, tutsun axayəl. Hardan özün gücünə dolandırır bu, necə getsin ona kömək eləsin. Biz elə gəlir ki, biz aktorları efirlərdə necə görürük? Bəli. Onların yaşayış tərzləri o qədər gözəl. Bəli, bəli. Aslında elə deyil. Yəni mən tam səmimi deyirəm. Eğer bu prezident mükafatları olmasa, aktörlerin 99% ile hemen sefaret içinde olurlar. Ara sıra verişlere gidirim. Çok fazla çağırılır, 20 çağıranda birine gidirim. Deyir, çağır derim mi kardeşim, ben oturmuşam, kadındı ya vatandaşdı, ağlayır. Buna mesela 500 manat, 1000 manat pul lazımdı, ihtiyacı var bunun. Mən aktörüm, o da məni tanıyır. Danışında da dönür gözü, baxır gözümüzünə. Əgər mən həmin anda durub ona 1000 manat kömək eləyə bilmirəmsə, mən də onda niyə gəlim otururam orada? Yalandan təsəlli verim, ağıllı sözlər deyim. Mənə pis gəlir əlbəttə. Angelina Jolie gedib Somalidə milyonlar xərcləyəndə. Mən amma burada öz vətəndaşıma... mən burada öz vətəndaşıma 100 manat verməyə risk eləyəm. Çünki 100 manat versəm, sonra o büdcəni bağlaya bilməyəcəm. Ramiz bəy, yəqin ki, xeyli sayda danışmaq istədiyiniz əhvalatlar var. Onlardan ən maraqlısının birini danışardı səhnədə. Gözlənilmədiyiniz hansısa əhvalat baş verir tamaşaçıların gözü önündə. Atəbəylər tamaşasında mən yenə tələbə yoldaşımla tərəf müqabil oldum. Orada olduq eləcə. Biz məxsusi həvəsliydik, getdik Şimit zavodu qabaq, indi Səttar xan. O zavodda qılınclar sifariş elətdirdik, düzəltdirdik, doğrudan polad qılınclar. Aa, yaxşı da vuruşurduq. Tamaşalardan bir yeri vardı ki, biz vuruşurduq. Vuruşanda döyüşün ortasında birdən qılınc qırıldı. Mənim qılıncım qırıldı. Diyanmışam, baxıram üzünə. Tamaşaçılar da belə baxırlar. Yaxşı. Diyanmışam, baxıram üzünə. Amma bilirik ki, tamaşaçılardan kimlər var zalda, indi deyəcəm kim idi, birinci əl çalan kim idi. Yəni, qılınc qırıldı, diyanmışam, indi baxıram üzünə. O da baxır mənə. İndi bilmirik ne. Bilirəm ki, bu dəqiqə hər bir hərəkət Gülməri görükə bilər. Belə saxladım qılıncı. Baxdım. Ayağının altına attım, başıma yedim. Ki vur. O da yaxşıya baxdım. Zalda birinci sırada Həsən Həsənov oturmuşdu. İndi bizim Macaristan'daki o vaxt tamaşalara çox gəldi, vaxtı olurdu. Birinci gördüm, o başa düşdü ki, belə olmalı deyildi, amma uşaqlar vəziyyətdən yaxşı çıxdı. Birinci qalxdı, əl çaldı. Və sonra zal qoşuldu onlara ki, başa düşdülər. Üstündən xeyli, sonra ki, o tamaşanı görənlər də vardı axı. Bilirlər ki, burada belə deyildi, axıracaq vuruşmalıydı. Sonra bir dəfə də elə eyni şey oldu Sumqayıtda. Bu dəfə partnerimin qılıncı qırıldı. Və o da eyni zandan, yəni orada mənim imkanım vardı. Çünki mən vuruşmaq istəmirdim. Mən dava eləmək istəməyən səgər deyildim. Onunla ölümdirim savaşına çıxmaq istəmirdi. O da öldürmək istəmir. Mən sadəcə qəzəbim boşaldırdı. Belə bir səhnə, belə şey olmuş da. İki dəfə qılınc qırılıb elə şey olub. Sonra bu uzun əhvalatdır bir dəfə. Başqasının əvəzinə çıxmışam. Sözləri bilməyə təcili. Yəni orada bir an oldu. Məsələn, yanımda dayanıb o da Allah rəhmət etsin İlham Əsgərov. Mən deməli oynayıram Sərkərdən şahı. Afşini, Bəxtiyar Vahabzadənin əsərini deyə adı yanmaq şey. Yox, yox, ondan sonraki Afşin vardı, Göytürk. Yox, yox, o deyildi. Kemal Xudaverdiyev oynayırdı, rəhmətlik. Deməli, Kemal Xudaverdiyev xəstələnmişdi, bir dəfə təzə, o da gündüz tamaşasıydı.
Gündüz tamaşasında adeta uşaqlar biraz səsküylü olurlar, çox vacib olmur da. Yəni görə Kamal xəstələnib təcilini mənə də teatra girməyimə peşman. Girən gəl bura, geyin tez. Çıx 15 dəqiqədən sonra səhnəyə çıxsan. Mən tekstə baxıram belə. Mənim yaddaşım yaxşıdır tekstə. Baxıram birinci səhifəyə 5-10 söz. 5-10 söz yadımda qalır. O səhnədə. Çıxıram onları deyim, onların tərəfdən fantaziya işləyir, qura bilirəm. İndi fransız deyəcəksən. Sakalın salda da Allah'tan biraz sesküy çoktu. Onun dediğin ilan benim için indi falan söz diyeceğim. Ben de gayet falan şey falan falan oldu falan oldu falan oldu. Sonra bak indi bir koca kişi var onu kabul ediyorum. Dedim koca. Ha gelsin göre ne istiyor? Sonra geldi koca da bizim mezahir cerrahı aktör. Bu girip bu da o aktörlerden ki dakik replik istiyor benden. Ben de sözleri düzenlerle bilmiyorum. Derim yola verir de özü öldürmez o. Diyanıp sözün derizi gözleyir. İndi sen sözüyle. De İlham buradan pusunluyor şu an falan. Sonra ahırda özümü sana dedim, Aksakal sen yaman çok danıştın iyi. Çıxarın bunu bayra. Sonra gördüm, çıxardılar bayra. Sonra indi İlham Əsgərov rəhmətli dedi sözünü, mənə deyir ki, indi məni göndər, məni göndər, mən çıxmalıyam bayra. Yaxşı, gedə bilərsən, get. Çıxdık, getdi, yanımdan keçəndə sonra da özün çıxacaqsın. Mənə dedi, sonra da özün çıxacaqsın səhnədən. Səhnədən sözünü demədi, amma sonra da özün çıxarsın. Mən deyə bilirəm, bu da ona aiddir. Mən axı demişəm, çıx bayra. O kirk yanına keçəndə dedi ki, sonra da özün çıx. Mən dedim, bu da tekstik aiddir. Özün, özün çıx! bunun dəxili yox. Çıxmışam ilan rəhmətli çöldə güldə. Onu mən sənə dedim, özün çıx bayra. O tekst deyildi. O həmin tamaşada bir dənə şey oldu. Deməli, axırda asırlar məni. Mən də mətni bilmirəm. Mətni bilmirəm. Diyanmışam. Deyirlər ki, son sözünü de. Son sözde uzun monologdur. Qaytim, son sözüm La ilahe illallah. İndi bu ifi başıma keçirən adam keçirə bilmir. Keçirə bilmir. Gördüm, biraz da uzatsa cemaat güləcək. Qaytim, dedim ki, min ildə adam asırsız. Adam asmağı da öyrənməmsiz. O zaldı, el çaldılar. Sonra indi bunlar hamısı qutarıb. Sən demə, son sözünü deyən adam səhniyə gecikib. Onun əvəzində başqası deyib bunu. Mən də son sözümü ya demişəm. Və o adamın yadına çıxıb ki, indi mənim yerimdir. Yaşlı sənətkarımızda da belə. Gəldi çıxdı səhniyə. Yox, bir dəqiq bunun yeri qalıb axı. Gəldi çıxdı səhniyə. İndi mənim ifi keçiriblər boynuma. Asmaq istəyirəm. Gəldi. Qoy son sözünü desin. Son sözüydü. Muvaffaq ol. Dedim də son sözü əl çəkdi. Yəni belə kazuslar olur hadisə. Mən Azərbaycanlıyam deyib bu cümlə ilə özünüzü necə təqdim edərdiniz? Mənim bir yazım var bu dəqiqə. Yəni mən o adamlardanam ki, hər şey bir cümlə ilə desəm, bugünkü gənclərimizə və digər vətəndaşlarımıza bir söz deyərdim ki, heç kim ehtiyat vətən haqqında düşünməməlidir. Ehtiyat vətən olmur. Vətən bir dənə olur. Nə edirsən, pisdir, yaxşıdır budur. Nə edirsən, bura üçün elə. Sizin üçün Rəsulzadə kimdir? Mənim üçün Məmməd Əmin Rəsulzadə o adamdır ki, biz heç nədən bir bayraq yapdıq və azadlığın ən azı dadızdırdıq insanlara. Heç vaxt azadlıq görməyən bir millətə azadlığı dadızdırmış bir insan. Və mən fəxr eləmişəm həmişə ki, Azərbaycan Telemekan efirində ilk dəfə Məmməd Əmin Rəsulzadə obrazını mən oynamışam. Vaxtı ilə oynamışam, Mehriban Ələkbərzadənin bir filmi vardı. Mən oynamışam, amma və bəzən hətta mən bir dəfə bir yazıcımızla efirdə mübahisə elədim. Deyir ki, o düzdür elə, bir də kərə yüksələn bayraq bir daha inməz. Endi ki, deyirəm, siz sözü qiymətləndirə bilmirsiniz. O deməmişdi, bir dəfə qaldırılan, bir dəfə ucaldılan. O demişdi, bir dəfə yüksələn. Yüksəlmək tamam ayrı şeydir. O heç vaxt enməyib, yüksəklikdədir. Yüksəklikdə olan şey endirmək mümkün deyil. Yəni, hətta belə bir mübahisəmiz oldu efirdə. Sözün tərkibinə düzgün fikir vermirsiniz. Və təbii, mənim üçün Azərbaycanın çox böyük siyasi xadimləri kimi o da qürur mənbəyidir. Ümumiyyətlə, bir iki seriala çəkilmişəm. Əvvəllər olub. İki seriala çəkilmişəm, ikisi də Rövşən İsaqın seriallarıdır. Yəni, şükür Allah ki, Rövşən həmişə başlayanda işi deyirdi ki, Allah üzümüzü tamaşaçılarımızın qabağında qara eləməsin. Bu mənada Pərvanələrin rəqsi də sonuncu fəsildə mənə elə gəlir kifayət qədər baxıldı və yəni, ən azı çəkilən serialların içində diqqət cəlb eləyənlərdən oldu.
Və ondan sonra mən efirdə də bir rezerv dedim ki, mən seriala çəkilməyəcəm. Çəkilsəm də Rövşən İsaxın seriallarında çəkiləcəm. Çünki zövqünə inandığım, güvəndiyim, yəni baxdıqlarım, gördüklərim içində dedim. O mənada, çünki serial çətindir, marafondur. 100 metrə qaçanlar var, bir də uzun marafon. Serial marafon kimidir. Yəni, gələk sona qədər saxlaya biləsən, çətindir. Yəni, orada əvvəldən axıra qədər maraqlı olmaq. O mənada ben onu demiştim ki, başka seriallara çağırmasınlar. Ve size de yakın o kabildən olan demişim. Ama Rövşən İsaq təzə serial başlayıb artık bu günlerde. Yakın onun hatta belə bir eşittirdi de ki, bu mövsümdeki film gedəcək. Növbət mövsümdə inşallah nəzərdə tutmuşuq sən olasan, bu serialda da olasan. İnşallah görək olacaq. Hələlik oğlum çəkilir orada, bəyəniblər. Yəni sınaqdan yaxşı keçib. Rövşən İsaq da kifayət qədər ciddi adamdır və ciddi yanaşan, məsul yanaşandır öz işinə. O mənada bəyəniblər. Cavidan sınaqlardan yaxşı keçib. Və təbii arzulardım ki, ata oğul bir serialda olsun, yaxşı olar inşallah. Oğlunuz Cavidan. Mənim. Aktyorluq fakültəsində. Aktyorluq fakültəsində. Ama, desin, müğənniyidir. Həyatın nəbzini tutmağa çalışır, yoxsa? Sonra bir filmə də çəkildi. Bizim Cavad Xan filmində, Rövşən Almuradlının filmində Cavad Xanın oğlanlarından birini oynadı. Orada düzdü, qarşı cəbhiyik. Mən də Sisyanov oynayırdım. Aktyorluq qutardı. Kemal Xoda bir demin kursunu qutardı. Sizin isteyinizlə bitirib aktyorluğu, yoxsa öz isteyinlə? Öz isteyinlə. Özü, məsələn, o uşaqlıqdan Ceyhun Mirzeyev'in fanatıydı. Yani bütün gece gündüz Feryada bakırdı, Ceyhun'a bakırdı. Hatta bir defa Sarfatsa dedim ki, Cavid Hanım, sen hansı aktör daha çok var? İkimizi koysalar, ben yoksa Ceyhun Mirzeyev dedi, Ceyhun Mirzeyev. Yani o uşaqlıqdan onun aktörlüğü havası vardı. Ceyhun Mirzeyev'den söz düşmüş. Yani, mesela şimdi bu günlerde de uzun illerden sonra uşaq filmi çekildi, təqdimatı olundu. Ancak mesela şimdi Ceyhun Mirzeyev'in oynadığı kimi bak oynanan obrazlar yoktu. Sanki bir basitlik var, qeyri-səmimlik var. Ne için bak bu dərəcədə, bu səviyyədə de kinolar mı, seriallar mı? Ben deyim, Halide Hanım. Yani vəziyyət o kadar da ümitsiz de değil, deyim, açın deyim. Mən yani çox vaxtı bəzən məlumatsız adamlar da deyirlər belə şeylər. Yani siz indi kifayət qədər cəmiyyətin içərisində olursunuz, bilirsiniz. Amma o laboratoriyada, məsələn, mən laboratoriyada baxıram, cavan uşaqlarımız var bizim çox. Məsələn, mən bilmədən heç o rejissoru tanımırdım, amma bilmədən 20 dəqiqəli filminə baxdım, İslamzadə. Gərək ki, Vüqari dadı, bilmirəm. Mənə 20 dəqiqəli bir filmini göstərdilər. Çox yüksək səviyyədə çəkilib. Yəni, cavan uşaqlar, istedadlı uşaqlar var. Və mən də Samir Kərimoğlunun filminə çəkildim. O da Samir də gəncdir, yəni, amma istedadlı işlər var. Bu yaxında Bakı Məhəbbətim Mənim deyə bir başlıq altında filmlər çəkildi. Orada da bizim Azərbaycanlı uşaqlar da vardı, Rusiyadan da vardı uşaqlar. Amma o ki, qaldı, siz düz deyirsiniz. Birinci məsələ, qeyri-peşəkarlar çoxalıb. Çünki qabaq bunu rejissor olmaq istəyən gedibdi Moskvada oxuyurdu. Hətta Azərbaycanda o şərait yox idi kino rejissorluğu oxumaq üçün. Gedib oxuyurdular, ya başqa yerlərdə oxuyurdular. Birinci qeyri-peşəkarlar çox çəkildilər və kino deyə ekrana atırlar, adını kino qoyub atırlar. Mənim üçün kino xalapuşka deyirləri ondan və lent, kino lentinə çəkilən filmləri kino sayıram. Heç öbürü, o lent, video lentə çəkilən filmlərimi çox vaxt bədii filmlər sırasında saymıram. Maddi vəsait təbii. Kino çox böyük vəsait istəyən bir işdir, bahalı işdir və bizdə də hamı tez qazanc istəyir. Yəni, bu dəqiqə çəkdim, bu dəqiqədə pulun qazanım. Doğru. Amma bir dənə misal deyim sizə. Titanic filminə 300 milyon dollar pul qoyulmuşdu. O birinci, çəkilib qutarandan sonra birinci rübdə, birinci 3 ay ərzində tək Kanada və Amerika Birləşmiş Ştatlarından 900 milyon pul çıxartdı. Milyarda yaxın yəni. Yəni bu çox böyük biznesdir, həm də böyük biznesdir. Və təbii onlarda işlər qurulub, biz indi yeni hələ başlayır. Amma deyim ki, mən çox gəncləri görürəm, hiss edirəm. Əvvəl o vaxtı münasibət dairə idi, kino möcüzə kimi baxılırdı. İndi hamı kinodan bilir, hamı başa çıxır. Milyonlarla internetlə izləyirlər, bütün dünyadan kinoları izləyirlər. Çox zövqlü filmlər izləyiblər. Amma o dövrdə məsuliyyət də böyük idi, peşəkarlıq məsuliyyəti böyük idi. İndi heç kim heç kimin qarşısında hesabat vermir, heç kim heç kimlə utanmır, çəkinmir. Nə istəyir, çəkir adın kino qoyur, nə istəyir, deyir. O mənada
Məsələn, mən sizə deyim, çox bəsit filmlərimiz də var o dövr üçün deyir ya. Çox, məsələn, mənim üçün Ulduz filmidir, Əhməd Haradadırdı, nə bilim, sonra o Görüşdü. Bunlar çox sadəli filmlərdir mənim üçün. Yəni, dərin filmlər, böyük filmlər saymıram onları. Amma o filmlərdə niyyət və məsuliyyət hiss olunur. Hiss olunur ki, insanlar işə vicdanla yanaşırlar. Yaxşı bir iş görmək istəyirlər. Amma necə alınır? Hə, necə alınır? Sən baxırsan ki, filmdən görürsən ki, bu adam can qoyub burada. Amma o alınıb, alınmayıb, pis alınmayıb. Təbii, Leyli Məcnun filmi deyirlər, alınmadı. Koroğlu filmi alınmadı. Amma ən azı orada o müasir dilində şey, xaltura yoxdur. Bu adam yaxşı iş görmək istəyib. Amma belə alınıb. Amma bu başdan, indiki filmlərdə niyə belədir? Bu adam bu başdan bilirsən ki, bu yaxşı çəkə bilməz. Amma çəkir. Bu ona görə rejissor olub ki, haradansa pul tapıb. Bir də var ki, hər içində var, qanında var. Elə uşaqlarımız da var, elə gənclərimiz də var. Samir Kərimoğlu bu yaxında film çəkmişdi. Hələ indi inşallah elə mart ayında ekranlara çıxacaq. Hə. Yəni o sırf bədii film estetikası ilə çəkib. Yəni bu o video filmlərlə yox. Lent kinosu estetikası. Yəni bədii filmdə biz sizi, mən sizi dünyalar qədər sevirəm. Bir də Cavid ömründə görəndən sonra sizi kinolarda görmədik. Olub, ara sıra olur. Məsələn, bir filmim oldu, Alman klinikasına qeyri-rəsmi səfər. Mən orada NKVD-nin sədri Baba Əliyev oynayırdım. Böyük rol idi. Rasim Balayev baş rol idi, ondan sonraki böyük rol və qalan Rusiyanın aktyorları idi. Çox böyük, Taganka teatrının, Malı teatrının müxatın aktyorları idi. Film də Rusiya çəkilmişdi. Sadəcə o film, Alman klinikasına qeyri-rəsmi səfər filmi, çəkilib qutarana yaxın mövzu aktuallığını itirdi. Yəni 88-89-da çəkildi. Bu vaxt ya hadisələr müstəqillik artıq. Yəni indi belə çıxmasın ki, müstəqil olmuşuq. Vaxtı ilə qanımızı içən 37-ci repressiyaların təşkil edən biz qəhrəman kimi təqdim edir. Moskvadan ara-sıra gedir. Yəni o film burada getmədi, az getdi. Ondan sonra Sarı Gəlin filmi oldu. Sarı Gəlin müstəqillik dövrümüzdə Yavər Rzayevin filmi idi. Mübahisəli o film Anapa festivalında birinci mükafat aldı. Ən yaxşı ssenari üçün. Film kifayət qədər ciddi filmdir. Kifayət qədər peşəkarcasına çəkilib Yavər Rzayevin tərəfindən. Sadəcə mübahisəli məqamlar çoxdur orada. Yəni indi Azərbaycan tamaşaçısı onu rahat həzm edə bilməz. Sarı Gəlin sonra Cavid Ömrünü dediniz. Cavad Xan filmi oldu. Cavad Xan filmi oldu. Orada Sisyanov oynadım. Yəni mən o Lent kinosuna çəkilənlər. Cavad Xanın teatrında da Sisyanov oldu. Teatrda əvvəldən oynayırdım bəli. Sonra bir də Ruslar 4 seriyalı film çəkdilər. 4 seriyalı filmin 3 seriyasında mən birincidə 80%, ikincidə 70%. Üçüncü seriyada az idim, dördüncü seriyada yenə də 50% mən vardım. Yəni film böyük filmi idi. Çeçen komandirini oynadım orada. Çox yaxşı, yəni sevindim ki, onların rejissorları ilə də işlədik belə və onlar da belə tərif olmasın elə sən mən nəyirdim, ala deyə etirəmiz, hətta elə səhnələr vardı, arxadan çəkirdilər, məqam tabi üzümü çevirəndə dedi, ha düz, o düz elədin, qoy elə. Yəni gördüm ki, iş üslubu bütün dünya aktyorlarında eynidir. Niyə deyirəm bunu? Mən o filmdə çox aşağılayıcı sözlər var idi çeçenlər haqqında. Yəni mən ona çəkiləndə, hətta ona da irad tutdular ki, çeçenləri belə göstərir. Amma mənim orada köməyim oldu ki, məsələn, konkret kənd adlarını dəyişdirdim, konkret real bugün olan kənd adlarını dəyişdirdim. Sonra təhqirami sözlə cümlələri çıxartdırdım da dedim. Və kifayət qədər sonra axırda filmin ikinci seriyasından sonra rejissor özü dedi, vaxşı Ramiz düz deyir də. Biz sənədli film çəkmirik ki, biz bədii film, biz niyə Qafqaz, niyə birdən-birə Qafqaz tamaşaçılarını itirməliyik? Çünki mən onlara demişdim ki, belə getsə, Qafqazda buna baxan olmayacaq. Çünki bunu hər kəs Çeçenin adresində deyilən söz öz ünvanına götürəcək.